Selamun Aleyküm ve Rahmetullah ve Berekatuhu. Bugün mən Melisa bitkisi haqqında danışmaq istəyirəm. Bunun Azərbaycanca adları da, Azərbaycanda da daha doğrusu daha çox Melisa deyirlər. Ballı nanə deyən də var. Sonra ara otu deyən var, gözəl belə limon ətri gəldiyindən dolayı. Limon otu deyən də bəzi yerlərdə limon otu da deyirlər. Sonra bədrənc deyilən, bədrənc də adı da deyirlər, bəzi yerlərdə bədrənc də deyirlər. Ümumən belə yarpaqları biraz gecikcənə oxşuyur, biraz da nanəyə oxşuyur. Amma əldə belə qırıb belə əzəndə limon ətri verir. Çox gözəl bir ətri var, çox gözəl. Ona görə ona deyirlər limonlu ballı nanə, limonlu melisa, bax belə bir ad verilir. Deyərdim ki, Avropada əsəb sakitləşdirici və təzyiq əleyhinə ən çox istifadə olunan dərman bitkisindən biridir. Bitkisindən biri deyil, dərman bitkisidir. Yəni Avropada 500-dən çox preparat hazırlanır, bax bu melisa bitkisindən. Bunların da əksəriyyəti təzyiq salıcı, əsəb sakitləşdirici, tonusları aradan qaldırıcı, rahatlaşdırıcı, yuxu dərinləşdirici bir effekt almaq üçün bundan preparatlar hazırlanır. Yəni şərt deyil elə preparat hazırlanılsın. Elə bitkinin özünün dəmlənməsini içmək belə saydığım əlamətlərin hamısı üçün çox faydalıdır. Birinci tərkibini deyim ki, birincisi bitkinin tərkibində bol A vitamini var, C vitamini var, fol turşusu var və 100 qramında 3 qram lif var, 3 milliqram daha doğrusu lif var. Bitkidən istifadə edən zaman iştahı artırır, ümumi bir gümrahlıq gətirir. Və daim istifadə edən zaman isə köp qovucu, yel qovucu, mədə-bağırsaq həzmi yaxşılaşdırıcı da bir təsirləri ortaya çıxır. Niyə? Çünki ballı nanə bitkisinin tərkibində bol efir yağları var. Mənim yadımdadır, biz o vaxtlar limonat hazırlayırdıq. Təxminən bir 10 il bundan öncə təbii limonatlar hazırlayanda ballı nanə limonatında efirini alıb, bax onun efirindən biz limonat hazırlamışdıq. Çox gözəl limonat idi, çox gözəl. Yəni Azərbaycanda tanınmadığı üçün, daha doğrusu tanıda bilmədiyimiz üçün təəssüf ki, onlar satılmadı və biz də o sexi bağladıq. Amma belə bir işimiz var idi bizim 10 il bundan öncə. Təbii limonatlar hazırlamışdıq. Ballı nanədən, sonra cökədən, itburnudan. Şəxsən mənim özümə çox xoş gəlirdi bu işləri görmək. Nəsə çox qismət olmadı, insanlarımız tanımadı. Bizim insanlarımız üçün ancaq Duşes Tərxun limonatı dəbdir. Başqa şeyləri o qədər də sevmirlər. Nəsə, ballı nanə, yəni melisa bitkisi Azərbaycanın hər bir tərəfində bitir, deyərdim, hər tərəfində bitir. Əsasən Şirvan zonalarında bol-bol bitir və biz Şamaxıda ballı nanənin plantasiyasını salmışıq. İldə 2 dəfə məhsul verir, yığırıq bunları. Bəzən 3 dəfə də verir, yəni bol sulayanda 3 dəfə də verir. Hər bir insan bunu həyət bazasına da əkib bizə əməkdaşlıq eləyə bilər. Bildiyimiz nanə kimi bir şeydir, nanə kimi. Bax, belə qalxır, bol qalxır, elə torpağın üst səthindən kəsilir, qurudulur, satılır bizə. Bu qədər asan. Kölgədə qurudulmalıdır. Bitkidən Azərbaycanda da çox geniş istifadə olunur və mən də öz xəstələrimə həmişə yazıram. Deməli, əsasən bitkini yazıram yüksək təzyiqdə, əsəb gərginliklərində, depressiv hallarda, yuxu pozğunluqlarında, mərkəzi sinir sistemi müxtəlif mənşəli pozğunluqlarında, bunların miqrenlərdə, sonra adət halının pozğunluqlarında və qismən də arada deməli, klimaks keçən xanımları rahatlaşdırıcı bir çay olaraq da biz bunu təyin edirik, xəstələrimizə təyin edirik. Təbii ki, melisa bitkisini həm tək formada yazıram və həm də müxtəlif bitkilərlə qarışıq formada yazıram. Məsəl üçün, melisa bitkisinin belə bir xüsusiyyəti var, təzyiqi azaldır. Tutalım ki, bizim yanımıza bir xəstə gəlib və bu xəstədə əsəb gərginliyi var, yuxu pozğunluğu var, rahat yata bilmir, depressiv hallar keçirdir və biz bu insana melisa yazmaq istəyirik, amma
Melissanın təzyiqini aşağı salmağından dolayı biz bunu yaza bilmirik. Onda biz melissa bitkisini nə edirik? Başqa bitkilərlə kombinasiyalar eləyirik. Bax, məsələn, bu zaman biz təzyiqi qaldıran bir bitki ilə kombinasiya eləyəndə gözəl effekt alırıq. Bax, biz bu zaman burada nə ilə eləyirik? Biberiya bitkisi ilə. Tutalım ki, xəstəmizdə gərginlik var, depressiv hallar var. Yəni bunu hər bir insan keçirdi. Dediyim kimi yuxu pozğunluğu var. Onda biz bu insana melissa və biberiya qarışımı yazırıq. Belə, deməli 3 stəkan suyu götürür, termosa tökür və yaxud da ki, çaynika tökür, fərqi yoxdur. 2 xörək qaşığı melissa, 2 xörək qaşığı biberiya qarışdırır, dəmləyir. Bax, bu iki bitki mükəmməl bir kombinasiyadır. Mükəmməl bir kombinasiya. Çünki həm dediyim ki, əlamətləri aradan qaldırmaqla paralel həm melissa tərkibində bol fol turşusu var və həm də biberiya bitkisi. İkisinin kombinasiyası yaddaşı gücləndirir. Sanki beynin süpürgəsi effektini verir. Yəni, bax, beyində lazımsız, belə deyərdim ki, beyin qan dövranına maneə törədən nələr varsa hamısını beynimizdən təmizləyir. Zəkanı dərinləşdirir, yaddaşı gücləndirir. Hər bir insanın deyərdim ki, belə içib biləcəyi və sevimli bir çayına çevrilməlidir. Biberiya ilə, deməli, yenə dediyim kimi, melissa qarışımlı çay. Məsəl üçün, elə insanlar gəlir ki, bizim yanımıza, bu insanlarda sırf olaraq dediyim əlamətlərlə paralel həm də təzyiq var. Onda biz melissa bitkisini tək yaza bilərik. Belə yazırıq, onda tək yazanda gündə 3 dəfə 1 dolu xörək qaşığı 1 stəkan suda dəmlənilir və yaxud da ki 5 dəqiqə qaynadılır, içilir. Tək içilir. Amma elə vaxt olur ki, daha çox təzyiqi yuxarı olur bu xəstədə və biz onu daha bir başqa bitki ilə də kombinasiya edib həm saydığım əlamətlər üçün və həm də təzyiqi daha da aşağı salmaq üçün onda biz başqa bir bitki ilə kombinasiya eləyirik. Onda biz damotu bitkisi ilə məsəl üçün kombinasiya eləyirik. Deməli, dediyim kimi xəstədə depressiv hallar, gərginlik, yuxu pozğunluğu və təzyiq varsa, bu zaman 3 stəkan suya 2 xörək qaşığı melissa, 2 xörək qaşığı damotu qarışdırırıq və bunu dəmləyirik. Gündə 3 dəfə, yeməkdən yarım saat sonra bundan 1 stəkan içilir. Xatırladım ki, melissa bitkisi az qarnına içəndə mədəni qismən aşılaya bilir, qismən. Amma buna baxmayaraq mədə-bağırsaq xəstəlikləri üçün də faydalıdır. Ona görə də mədə-bağırsaq xəstəliklərindən əziyyət çəkən insanlar varsa, əgər içəndə çox aşılanmırsa mədə-bağırsağın, yeməkdən öncə içsin. Yox, içəndən sonra gördüyün mədəsini aşılayırsa, 12 barmaq bağırsaq nahiyələrində küt ağrılar varsa, onda yeməkdən sonra içsin, heç bir problemi yoxdur. Sonra biz melissa bitkisindən, bitkinin bir gözəl də özəlliyi var. Bu özəllik bitkinin herpes əleyhinə təsirinin olmasıdır. Yəni, xatırladım ki, herpes əleyhinə, herpeslər əleyhinə hər bir bitkidə bu effekt olmur. Bir qrup bitkilərdə herpes xəstəliyi nədir? Ağız ətraflarına yaralar çıxır, bəzən cinsi orqanın ətraflarına yaralar çıxır və bəzən də qarın boşluğu hissələrindən yaralar çıxır. Və bu da öz analizləri var. Simplex herpes 1, simplex herpes 2 bu analizlər verilir və eyni zamanda xəstəyə kənardan baxılır, görülür ki, bəli, həqiqətən də herpesin əlamətləri var. Yəni bu hissələrdə ağrılar, səpkilər var, yarıya çevrilə bilən səpkilər olur. Əgər bu hallar kimdə varsa, deməli melissa bitkisi ilə biyan bitkisinin kökünün qarışığını içsin. Çox gözəl bir, mükəmməl bir qarışımdır. Bax, bu hər ikisinin herpes əleyhinə təsiri var və hər ikisinin birlikdə istifadəsi isə çox güclü herpes əleyhinə təsir göstərir. Bir də herpesin bir növü də var. Deməli, bu kəmərvari dəmirov deyirik biz ona. Bu da herpes xəstəliyidir. Yəni, bu xəstəlikdə isə onda melissa, deməli, melissa biyan bitkisi içilmir. Bax, o zaman biz sadəcə olaraq aptekdən yatıq qanqal ot alırıq. Deməli, 3 xörək qaşığı yatıq qanqalı təxminən 2 stəkan suyun içərisində bir 10 dəqiqə qaynadırıq, sonra süzürük. Bax, bunu onda pambığına həmin bu kəmərvari dəmirov varsa onun üzərinə vururuq. Onda dediyim kimi melissadan istifadə olunur. Sadəcə mən bunları siz bir-birinə qarışdırmamaq məqsədi ilə bu əlamətləri və xəstəlikləri bir-bir açıqlayıb deyirəm ki, unutmayasınız.
Sonra miqrenin müalicələrində biz çox gözəl bundan istifadə edirik, Melissa bitkisindən istifadə edirik. Bax dediyim kimi, əgər miqren xəstəsinin yüksək təzyiqi varsa, yenə də Melissa ilə Damotu bitkisinin kombinasiyasını içsin. Əgər təzyiqi yoxdursa, hər gün, 2 gündən bir, 3 gündən bir, bəzən həftədən bir tutan şiddətli ağrılar varsa, bu zaman Melissa bitkisini biberiyə ilə birlikdə içir və imkan tapan kimi də bir dəfə də başdan 5 dənə hicam elətdirir. Bax, bunları eləməklə də siz rahatlıqla bəzən 10 il, bəzən 15 il çəkən deməli miqren ağrılarından da rahat azad ola bilərsiniz. Melissa bitkisinin bir özəlliyi də var. Bu bitkidən deyərdim ki, məsələn 1 ay, 2 ay istifadə etdikdən sonra şiddətli ağrıların hamısını azaltma gücü var. Tutalım ki, bax məsələn götürək cavan xanımlarımızı. Cavan xanımlarımız adət halına ağrılı keçirdir. Əgər bu hal varsa, hər bir xanımda ola bilir bu hal, siz Melissa bitkisini dediyim kimi tək içə bilərsiniz. Təzyiqinizi salırsa, biberiyə bitkisi ilə qarışıq içə bilərsiniz. Melissa bitkisini bir müddət içəndən sonra sizin bədəninizdə xroniki şəkildə olmuş ağrıları neyəcək? Yavaş-yavaş ağrıları azaldacaq. Ona görə də deməli adət ağrıları zamanı da biberiyə bitkisinin dediyim kimi Melissa bitkisinin biberiyə ilə qarışımını rahatlıqla içə bilərsiniz və çox da faydalıdır. Sonra bitkinin tərkibində dediyim kimi hər 100 qramında 3 milliqram deməli lifi olduğu üçün eyni zamanda bu qismən də qarın boşluğunu yumuşaldır və qəbizlik əleyhinə də təsiri var. Bol C vitamini olduğu üçün 100 qram bitkidə 150 milliqram C vitamini olduğuna görə iştahı artırır, bunu nəzərə alasınız. İştah gətiricidir, nəzərə alın. Amma bir maraqlı üsulla bizə deyim ki, biberiyə bitkisi ilə kombinasiyası isə iştahı artırmır. Deməli, biberiyə bitkisi doyumluq effekti verən bir bitkidir. Melissa isə aclıq verən bir bitkidir. Bax, bu iki bitkinin birlikdə istifadəsi isə deməli iştahı artırmır və eyni zamanda bitkinin də antioksidant özəlliklərindən insanlarımız faydalanmış olur. Xatırladım ki, Melissa bitkisi və biberiyə bitkisinin elə ikisinin qarışımı da bol antioksidantlarla zəngindir. Biz bu antioksidant məsələsinə həmişə çox diqqətlə yanaşmalıyıq. Çünki antioksidant bugün insanlarımızda gündən-gün aşağı düşür. Bax, bunun aşağı düşməsi gələcəkdə, gələcəkdə yox, elə indinin özündə belə böyük bir problemlərin, belə deyəlim ki, bünövrəsini qoyur. Mən həmişə deməli, tez-tez demişəm, vurğulamışam, cır meyvələr, əyri meyvələr, meşə meyvələri, kəndlərdə, həyətlərdə bitən meyvələr, bax, bu göyərtilər, tərəvəzlər, bunlardan bol-bol yiyin. Bunlar sizin antioksidant bazanızı artırır. Eyni zamanda bax belə bitkilərin bol-bol istifadə eləyin. Melissa bitkisində bol antioksidantlar var. Bu antioksidantlar bizi gələcəkdə əmələ gələn bəd xəstəlik şişlərdən qoruyur, sistem xəstəliklərindən qoruyur, zob xəstəliyindən qoruyur, endokrin sistem bəzi xəstəliklərindən qoruyur. Yəni bir çox xəstəliklərdən qoruyur. Ona görə də antioksidantlarla bol olan dərman bitkilərinin də bir təsnifatını aparın. Hansı bitkilər daha çoxdursa, arada sırada onların dəmləməsini, ən azından bir qara çay içməyin, bir dəfə, 2 dəfə gündə bundan için və yaxud da 2 gündən bir için. Ondan sonra effektinin inşallah ki, faydasını görərsiniz. Melissa bitkisinin bir özəlliyi də var. Bitkini bol yığırsınız. Məsələn, tutalım ki, təxminən bir 500 qram. Bunu bir 3 litr suyun içərisində qaynadırsınız. Bundan həm başınızı da yuya bilərsiniz, saç diblərini istada bilərsiniz. Bu, həm saç diblərində kəpəyi aradan qaldırır və eyni zamanda tüklərin daha sıx və qalın çıxmasına vəsilə olur. Bundan başqa, dediyim kimi, həmin bu dəmləməni, yəni təxminən bir 500 qram olan deməli melissanı 3 litr suyun içərisində qaynadandan sonra süzün, bunun suyunu götürün, evdə vannanın içərisinə tökün, hamam vannasının. Uzanın vannına qəbul eləyin. Bax, bunun özünün gözəl bir relaks xüsusiyyəti var. Həm o melissanın gözəl limon ətri otağınıza yayılacaq, həm yuxunu dərinləşdirəcək və həm də çox gözəl əsəb sakitləşdirici bir özəlliyi almış olacaqsınız inşallah. Belə yadıma düşən melissanın faydaları haqqında danışdım. Çalışın, sağlam olun. Biz də içində amin. Selamun aleyküm və rəhmətullah.